Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə Nadir Şahın hakimiyyətə gəlməsi mühitindən danışdıq, Səfəvilərin süqutu və artıq Nadir Şahın hakimiyyətdə olduğu 1736-1747-ci illər dövrünü danışacağıq. Ümumiyyətlə, Nadir Şah Əfşarın Azərbaycan tarixində, Azərbaycan dövlətçiliyində yeri necə müəyyənləşib? Bu sualın qoyuluşu həm Nadir Şahın hakimiyyət dövründə dedin, Azərbaycan tarixindəki onun yeri, rolu. Bu olduqca vacibdir və bu sualın qoyuluşuna görə təşəkkürümü bildirirəm. Buradan başlamaq istəyirəm. Biz xalqımıza Nadir Şahı lazımi səviyyədə tanıtmışıq mı? Nadir Şah kimdir Azərbaycan tarixində? Əvvəla, Nadir Şah Azərbaycan tarixi çərçivəsində yerləşən tarix şəxsiyyət deyil. Nadir Şah dünya tarixinin nadir sərkərdəsidir. Təkrarsız sərkərdəsidir. Bunu bütün onun haqqında yazanlar, Qərbi Avropa mənbələri, tarixşünaslarında da qeyd olunur. Onu Napoleon Bonapartla, Asiyanın fatihi, Əmir Teymurla müqayisə olunur. Dünyanın ən görkəmli sərkərdələrinə müqayisə olunur Nadir Şah. Və mən onu xüsusi qeyd eləmək istəyirəm ki, dünyanın digər bu cür dahiləşmiş sərkərdələrin içərisində Nadir Şahın xüsusi yeri var. Birinci ona görə ki, Nadir Şah xüsusi şəraitdə hakimiyyətə gəlməyib. Nadir Şahın sülalə mənsubiyyəti ilə hakimiyyətə gələn deyil. Biz əvvəlki verilişdə bundan bəhsləndik. Nadir Şah fitri istidadına görə, sərkərdəli istidadına görə, bacarığına görə, tarixə şəxsiyyət olmağına görə dünya tarixində yer tutur. Amma Nadir Şahın dünya tarixindəki yeri ondan ibarət ki, Nadir Şah tarixin gedişini dəyişdirən sərkərdədir. Tarixin gedişini dəyişdirən. Bu, dünya tarixində elə belə hökmdarlara, sərkərdələrə qismət nəsib olmur. Bu, Nadir Şahı dünyaya bu cür biz təqdim eləməliyik. Tarixin gedişini Nadir Şah necə dəyişdirdi? Nadir Şahın hakimiyyətə gəlməsi ərəfəsində Səfəvi dövlət demək olar ki, yox idi. Ordusu parçalanmışdı, imperiya bölüşdürülmüşdü. Çar Rusiyası bir hissəsini imperiyanın Piotrun dövründə Xəzər sahilini tutmuşdu. O bir tərəfi Osmanlı imperiyası, bir Ərdəbil xalq qalmışdı, Ərdəbilli Osmanlılar tutmuşdular. O tərəfdə də paytaxt da Gilzayların, Əfqanların əlində idi. Yəni, tarixin gedişi bundan ibarət idi ki, bu torpaqlar artıq Osmanlı imperiyası və Çar Rusiyasının əlinə keçirdi. O bir tərəfdə də Əfqanların, Gilzayların hakimiyyəti bərqərar olmuşdu. Yəni, tarixin gedişi buydu. Və bu tarixin gedişinin də təbii yolların dəyişməsi mümkün deyildi. Amma tarixin gedişini bir şəxsiyyət dəyişdirdi. Nadir Şah dəyişdirdi, sərkərdə kimi dəyişdirdi, hökmdar kimi dəyişdirdi. Kökən imperiyanı bərpa elədi və doğma xalqına, Azərbaycan xalqına yeni bir Əfşarlar imperiyası bəxş elədi. Yəni, kökən imperiyanı nəinki xilas elədi, onun ərazilərini genişdirdi, Hindistanı da fəth elədi və beləliklə öz xalqının tarixine qüdrətli bir imperiya bəxş elədi. Yəni, tarixin gedişini dəyişdirən Nadir Şah eyni zamanda bizim Azərbaycan tarixində yeni bir imperiyanda banisidir. Təzə bir imperiyanda yaratdı, Əfşarlar imperiyasını. Yəni, bu baxımdan Nadir Şah dünya tarixinin misilsiz şəxsiyyətidir. Nadir Şahın dünya hər tarixində olduqca böyük rolu var. İndi Nadir Şahın, biz bu xanlıqlar dövrünün, bu dövrün çox qiymətli tədqiqatçısı Tofiq Mustafazadə ilə birlikdə bu işləri araşdırmışıq. Onu dünyanın bir çox ölkələrində ezamiyyətdə olub. Bütün sənədləri toplamışıq biz Azərbaycana və həqiqətən də ilk kitab olaraq Nadir Şah Əfşar tarixin gedişini dəyişdirən dahi Azərbaycan sərkərdəsi. Bu kitabın daha mükəmməl variantda nəşr olunacaq. Yəni, bu Nadir Şahın tarixini araşdıranda, bax siz bayaq bir söz dediniz ki, 1736-47-ci il, 11 il hakimiyyətdə olub. Siz təsəvvür edin ki, 11 il Nadir Şah at belində hakimiyyətdə olub. 11 il hakimiyyətdə nə o at belində keçirib, səfərlərdə keçirib. Bir tarix... Hökümdar yox, həm də bir sərkərdə olub. Sərkərdə, bir sərkərdə nə qədər döyüşlər keçirər, nə qədər döyüşlər keçirər. Əfqanistan sərhədindədir.
döyüşler gedir, ülkenin talihi həll olunur. Buradan haber gelir ki, Osmanlı İmperiyası sərhədləri keçdi, işğal başladı. Oranı yarımçıq koyup bu istiqamətdə. Buradan Şirvan Dağıstan istiqamətində. Yəni bu həmişə at belində ölkəsini, vətənini bu cür qoruyub saxlayıb. Yəni bu baxımdan da mən onu xüsusi qeyd eləmək istəyirəm ki, Nadir Şah təkcə dahi sərkərdə yox, özü də çox qüdrətli bir hökümdardır, ölkə idarəsidir. Əlbəttə o oturub saray həyatında ölkə idarə eləmədi, at belində idarə elədi və yeri gəlmişə onu deyim ki, Nadir Şah sərkərdə hökümdar idi. Onun həyatı Səfəvi sarayından fərqli olaraq həyatı əskərlərin içərisində keçirdi. Qidalanmağı əskərlər. Nadir Şahın şah süfrəsi Səfəvi süfrəsi kimi süfrə deyildi. Əskərlərin süfrəsindən demək olar ki, bir ilə fərqlənmirdi. Əskərlərin içərisində idi. Nadir Şah cəsarətli, döyüşkən, qorxmaz əskərləri adlarla tanıyırdı. Azabitlərin hamısını tanıyırdı. Nadir Şah elə bir sərkərdə idi ki, ağır döyüşlərdi. Döyüş itirilir, döyüş əldən gedir. O vəziyyətdə Nadir Şah at belinə qalxır, döyüşün ən ağır yerində vuruşur. Onun altı dilinə topuz hökmdar, Osmanlılar bir ad da qoymuşlar, şişbəri. Döyüşün ən ağır yerinə gedir, birdən 6 kilograma yaxınlaşan qılınç və döyüşün taleyini dəyişir. Nadir Şah elə istedadlı sərkərdə idi ki, döyüşü udmağı üçün o qarşıdakı düşmən tərəfi duyurdu. Nə kimi dəyişlər eləyə bilər və onu qabaqlamağa bacarırdı. Döyüşün gedişində, müharibənin gedişində o artıq təhqiqanı dəyişirdi. Döyüşün gedişində, yəni qabaqdan plan tutsun, o planla əskərlər düzülsün, belə yox, ağır döyüşlərin gedişində döyüşün planını dəyişdirirdi və özü döyüşə girirdi, dəfələrlə döyüşlərdə yaralanıb. Yəni bu, Azərbaycan tarixinin, dünya tarixinin nadir şəxsiyyətidir. Mən istəyirəm, Kamran, bir şeyi xüsus vurğulayım ki, Səfəvilər hakimiyyətə gəlində, biz bilirik də, məsələn, Uzun Həsən Səfəvilər, Şah İsmailin babası, Uzun Həsənin zirehli geyimdə, at belində, dəbilqə başında, döyüşdə olan bizim sərkərdə hökmdarımızdır. Amma Səfəvilər hakimiyyətə gələndə, eyni zamanda dini hakimiyyətdə qabullədilər. Yəni, Səfəvi hökmdarı həm də ölkənin imamı kimi dini hakimiyyətdə ilə keçirdi. İndi baxın, Nadir Şah hakimiyyətə gələndə o dini hakimiyyəti qəbul eləmədi. Dünyəvi dövlət, dünyəvi hakimiyyət, yəni dövlətin başçısı kimi o dini başçı rolunu qəbul eləmədi. Yəni mən onu biz sərkərdə olaraq, misilsiz sərkərdədir, sərkərdə olaraq Nadir Şahı bizim tariximizdə müqayisə edəcək sərkərdəmiz tariximizdə yoxdur. Nadir Şah dünya tarixində Makedoniyalı İskəndər, Əmir Teymur, bir də bizim Nadir Şahımız Hindistanı fəth eləyib. Hindistanı fəth eləyib, bu fəthə imza atan bizim tarix şəxsiyyətimizdir. Yəni bu sərkərdəliklə bərabər Nadir Şah çox görkəmli, geniş dünya görüşlü hökmdar idi. Məsələn, mən artıq dedim sizə, bu Səfəvilərdən fərqli olaraq dini hakimiyyəti qəbul eləmədi. Dini hakimiyyəti qəbul eləmədi və dünyəvi at belində ölkəni idarə elədi. Və dini baxımdan da mən xüsusi onu qeyd eləmək istəyirəm. Nadir Şah Azərbaycan tarixində bir ənənəni davam elətdirdi, uğur da qazandı. O ənənələrdən biri Uzun Həsənin zamanında Gödək Əhməd bu dində dəyişiklər eləmək istəmişdi ki, Uzun Həsən məsələn çalışdı, Səfəvilər bu sünni şiyə ayrılıq olmasın. Uzun Həsən buna çalışdı, nail ola bilmədi. Sonra ikinci İsmail bu işə can qoydu ki, bu sünni şiyə ayrılığına son qoysun və ikinci İsmail də məhv elədilər. Və bu o tarixdən sonra Nadir Şah bizim yeganə hökmdarımız, yeganə sərkərdəmiz ki, faktik olaraq bu sünni şiyə ayrılığını aradan qaldırmaqdan ötürü mübarizəyə başladı. Əvvəla mollaları bir neçə dəfə yığdı və bildirdi ki, sizin bu sərvətiniz hardandır? Nədən bu sərvəti əldə eləyibsiz? Sizin sərvətiniz xalqı qarət eləməkdən, bunu xalqa qaytarmalısınız. Ondan sonra siz bu 1736-cı ili deyirsiniz Muğan qurultayını. İndi baxın o Muğan qurultayını keçirəndə, Muğan qurultayında şərt qoydu, 2-3 şərt qoydu ki, gələcəkdə o hansı şərtlərlə ölkənin idarəçiliyi, yəni şah titulunu qəbul eləyir. Birincisi aydındır ki, Səfəvilər də bir də o nəsildən hakimiyyətə gələn olmayacaq, xalq onu qəbul eləməlidir, əyanlar onu qəbul eləməlidir, amma
İkinci vacib şart olarak onu koydu ki, biz Osmanlılarla müharibəni dayandırmalıyıq. Biz Osmanlılarla müharibə etməməliyik. Yəni bu qardaşlıq məsələsini, barışıq məsələsini. Özü də orada onu elə belə qoymadı. Qoydu ki, bu dini ayrı seçkilik bizim aramıza qan davası salıb. Sünni şiə ayrı seçkiliyi olmamalıdır. Ona görə də o dörd sünnədən biri də cəfərliyi ortalığa qoydu ki, bunu qəbul etməklə biz bu sünni şiə ayrılığını aradan qaldırmalıyıq və Osmanlılarla bizim dini ayrılığımız olmamalıdır. Bu qardaş qırğınlarına son qoyulmalıdır. Osmanlılarla biz sülh şəraitində yaşamalıyıq. Bu onun çox ciddi şərtlərindən biri idi və bunu da o həyata keçirməkdən ötürü fəaliyyətində də bunların hamısını nəzərə alırdı. Konkret olaraq nəzərə alırdı və onu da deyim ki, bu Hindistan səfəri zamanı da bu onun geniş dünya görüşü, hökmdarlığı bilindi Kamran. Hindistan alanda Hindistanda kimlərdir? Böyük Moğol, Türklər idi. Yəni mənşə itibarilə Nadir Şah olaraq qardaşı kimi gəldi, tacını təhvil eləyəndə Hindistan hökmdarı, Böyük Moğol hökmdarı dedi, düz eləyirsən, tacı verirsən, qalib gəlmişəm, amma qaytarır, qoyur başına və biz sizlə vuruşmalı deyilik. Və onun qızına da oğlunu evləndirir və beləliklə o özünün gələcək böyük dünya dövləti yaratmaq meyli orada görünür. O əvvəl onun türkçülük, Osmanlılarla döyüşləri, müharibələri dayandırmaq və Hindistandakı bu münasibəti, türk mənşəli Moğol sülaləsinə münasibəti Nadir Şahın nə qədər geniş dünya görüşə malik olan hökmdar olduğunu göstərir. Yaqub müəllim, hələ Nadir Şahın dövründə baxmayaraq ki, mərkəzləşmiş Azərbaycan dövləti yaranmışdı, amma hələ Nadir Şahın dövründə artıq müstəqilləşmə meyilləri başlamışdı və 1743-cü ildə artıq Şəki hakimliyi Çələbi xan Şəki xanlığının əsasını qoyur. Nə üçün Nadir Şahın dövründə müstəqilləşmə meyilləri baş qaldırdı? Yəni artıq xanlıqların o rüşeymləri qoyulurdu və Nadir Şah qətlə yetiriləndən sonra bütün həmin bu Əfşarlar dövlətinin, Azərbaycan Əfşarlar dövlətinin ərazisi bir neçə xanlığa parçalandı. Şimal, Cənub xanlıqları. Buyurun. Nadir Şah əvvəla qeyd etdiyimiz 11 illik at belində olan hakimiyyət dövründə bu imperiyanı parçalanmaqdan Nadir Şah saxlaya bildi. Evet. Nadir Şah kimi sərkərdə saxlaya bildi. Mən güman eləmirəm ki, başqa bir hökmdar, başqa bir sərkərdə bunu bacara bilərdi. İmperiyanın sərhədləri Dərbənddən başlayır Fars-İran körfəzinə qədər. Şərqi Anadolu'dan başlayır, gedir düz Hindistanın bir hissəsi də Nadir Şah İmperiyasının tərkibindədir. Orta Asiya sərhədləri. Bu böyük sərhədlər müxtəlif xalqlardır, müxtəlif tayfalardır. Bunların arasında tarixi münasibətlər var. Və ona görə də o at belində bu imperiyanı saxladı. Əfqanistanda deyək ki, Əfqanlar ayağa qalxanda ora hücum edib oranı sakitləşdirdi. Ora gedəndə arxadan Osmanlılar bizim ərazilərimiz işğalında bura. Dağıstanda indi Cərbalakən tala burada hərəkət başladı Nadir Şaha qarşı. Yəni bu imperiyanın parçalanması zəruri idi və Nadir Şahın hakimiyyət dövründə bunlar artıq görünürdü. Amma siz dediniz ki, Nadir Hacı Çələbi xan hələ onun Nadir Şahın hakimiyyət dövründə bu artıq görünməyə başladı. Və görünməyə başladı. Mən burada bir məsələni demək istəyirəm. Nadir Şahın bu imperiyanın ayrı-ayrı yerlərinə qoyduğu hakimlər Səfəvilər dövründə olduğu kimi geniş hüquqlara malik idi. Yəni o sərhədlər onlar qorumalı idilər. Ora tapşırılmışdı. O yerlər demək olar ki, müstəqil idarə edirdilər. Bu gələcəkdəki müstəqil dövlətlərin rüşeymləri artıq yaranırdı. Səfəvilər vaxtında da belə idi. Nadir Şahın vaxtında da belə idi. Amma bir məsələni mən xüsusi vurğulamaq istəyirəm. Bu Hacı Çələbi ilə əlaqədar siz sual verdiniz. Burada bir məsələni mən Nadir Şaha olan elmdə, tarixşünaslıqda olan münasibətə mövqeyimi bildirmək istəyirəm, fikrimi bildirmək istəyirəm. Nadir Şah adətən bəzən bizim Azərbaycan tarixşünaslığında da ancaq elə qırğınlar törətməklə məşğul olan qan tökən yırtıcı kimi verilir bəzi hallarda. Amma Avropada isə bunu qan tökən yırtıcı, kütləvi qırğınlar törədən hökmdar kimi verirlər. İndi bu cəhətdən bizim Azərbaycan tarixinin ayrı-ayrı şəxsiyyətlərinə deməli düzgün olmayan mövqe var dünya tarixşünaslığında. Biz ona qarşıyıq. Faktik olaraq Napoleon kimdirsə,
Nadir Şah da Azərbaycan üçün o tarix şəxsiyyətdir. Napolyon bəyəm qırğınlar törətməmişdi. Bismarck bəyəm qırğınlar törətməmişdi. Pyotr bəyəm, böyük Pyotr Sankt-Peterburgu əsir almış türk əsirlərinin sümüklərinin üstündə tikdirməmişdi, saldırmamışdı Sankt-Peterburgu. Yəni bunların hamısı böyük siyasət həyata keçiriləndə, imperiyalar yaradılanda, mərkəzləşmiş dövlətlər yaradılanda bu cür, bu qansız bu mümkün deyil. Amma mahiyyət odur ki, yəni bu qırğınların nəticəsi nədən ibarət oldu? Məsələn, Nadir Şahın törətdiyi, bu apardığı müharibələrin nəticəsində Səfəvi imperiyası, çökmüş imperiyanın yerində təzə imperiya yarandı, Əfşar imperiyası. Xalq, Azərbaycan xalqı və Səfəvilər dövlətinin ərazisi tapdaq altında qalmadı. Yəni bu qırğınlar deyilən, dırnaq arası qırğınlar, yəni bu hökmdarların, bu dünya üçün xarakterikdir. Bu Nadir Şahın ünvanına yazılmamalıdır bu. Amma nəticə baxımından Azərbaycanın dövlətçiliyi saxlandı, dövlət dərəçiliyi saxlandı. Səfəvi imperiyasının yerində təzə Azərbaycan imperiyası yarandı. Bizim ərazilərimiz tapdaq altına düşmədi. Böyük iki imperiya buranı parçalamışdı öz aralarında. Üç Əfqanlar da o bir tərəfdən paytaxt tutmuşlar. Bunlar hamısı Nadir Şahın gördüyü tədbirlər nəticəsində. İndi qaldı ki, Nadir Şahın nə qədər ədalətsiz deyilənlərdən birisi odur ki, güya bu elə ancaq qırğınla bax. Elə deyil. Nadir Şah mərkəzi hakimiyyət üçün, dövlət üçün harada təhlükə yaranırsa orada amansızdır. Nadir Şah cəza verəndə, tənbih eləyəndə ən yaxın qohumları ilə uzaq adamları fərqləndirmirdi. Ən yaxın qohumlarına da ağır cəza verirdi. Nadir Şah, kim Nadir Şah? Oğlunun gözlərini kör elədi. Nə üçün? Onu inandıra bilmişdilər ki, o hakimiyyəti ələ almaq istəyir və dövlət üçün xatadır. Oğlunun gözünü kör elədi. Yəni, bu cür baxmaq lazım Nadir Şahın tarixinə. Və o cəhətdən də mərdliyi sevən adam idi. Cəsarətli adamlardan xoşu gəlirdi. Qorxaqları, fərariləri, satqınları, dövlətə xəyanət edənlər bunlara qarşı amansız idi. Məsələn, Hacı Çələbi ilə əlaqədar. Hacı Çələbi faktiki olaraq Azərbaycan tarixində Qarabağdakı Alban məlikləri sonra erməniləşdi, bizə qarşı Azərbaycana bir bəlaya çevrildilər. Amma Şəkidə də eyni iş gedirdi. Orada da əvvəllər tarixən Qıpçaq Xristiyan məlikləri hökmranlıq eləyirdi. O məlik titulları saxlanmışdı və Məlik Nəcəf eyni zülmü Şəkidə eləyirdi. Və məlumat vermişdilər Nadirə ki, Nadirin qoyduğu Məlik Nəcəfi Hacı Çələbi işləməyə qoymur. Və Dərbənd səfərlərinin birini saraya çağırtdırdı və çatan kimi dedi, ipi keçirin boğazına. Asılmaq məqamında Hacı Çələbi xan dedi, hökmdar, mən bilmək istəyirəm, mən ölümü qəbul edirəm, bəs məni nə üçün edam edirsiniz? Bunun səbəbini bilmək istəyirəm. Nadir Şah dayandı, dedi, səbəbi deyəndə dedi ki, sənin qoyduğun adam, Məlik, hökmdarın verdiyi fərmanlar, vergiləri dəfələrlə artırır, cəmaada zülm eləyir və xalqı sənin özünə qarşı qaldırır. Mən isə bunun əleyhinəyəm. Hökmdarın fərmanları olduğu kimi yerinə yetirməlidir. Nadir bunu qulağısından dedi, ipi çıxardım başından. Başından çıxartdılar, Hacı Çələbi azad olundu və qayıtdı Şəkiyə. Yəni bu onu göstərir ki, Nadir Şah elə yetən gəl onun başını vursun, bunun başını... Belə deyil, dövləti qorumaqdan ötürü, hakimiyyəti qorumaqdan ötürü dövlət sarsılmasın. Xainləri, satqınları, dövlətə qarşı olanları, qorxaqları, döyüş meydanını qoyub qaçanları. Məsələn, elə hal olmuşdu ki, Nadir Şaha gəlib məlumat vermişlər ki, vəziyyət ağırdır, sən özünü yetir döyüşün şirin yerində. Nadir Şah demiş, bunların hamısını edam edin, yoldaşlarını döyüş meydanını qoyub qaçıblar. Budur, yəni bu məsələlər düzgün araşdırılmalıdır. Ya bu məlum, Nadir Şah qətlə yetirilir, suiqəstin qurbanı olur və ondan sonra Azərbaycan ərazisində xanlıqlar, dərhal xanlıqlar yaranır. Bu dövrü 1747-ci ili qısaca da olsa açmağınızı istərdik. Deməli, Nadir Şahın qətlə yetirilməsi və onun qətlə yetirilməsi ilə də bağlı çox müxtəlif fikirlər var. Versiyalar müxtəlif. Çox versiyalar var. Amma tarixdə biz onu görürük. Biz onu araşdırırıq, qətlə yetirilib. Amma qətlə yetirilib, o bilinməlidir. Bizim tariximizdə belə hallar çox olub. Bizim tariximizdə saray intriqaları, saraydakı çəkişmələr, ziddiyyətlər ən görkəmli adamlarımızın saraydan çıxarılmasına səbəb olub. Nadir Şahın da oğlunun Rızaqulu xanım gözünü çıxardığından sonra o artıq havalanmışdı.
inamsızlık əmələ gəlmişdi en yakınlarına. Ona göre de qorxu, hürkü vardı onun etrafında ve o şəraitdə Nadir Şah qətlə yetirildi ve qətlə yetirilməsində de onun kardeşi oğlu, en sevdiği kardeşi İbrahim Xan oğlu Əliqulu Xan. Bu Nadir Şah qətlə yetirildiğinden sonra başına göndərilir. Başı Herat'a göndərilir ona ve bu da artık sübut edir ki bu qəsdin təşkilatçısı kimdir? Azərbaycan ərazisində müstəqil dövlətlər yaranır. Müstəqil dövlətlər Azərbaycan. Ona görə də bu məsələyə tamamilə yeni səbkidə yanaşılmalıdır. Bu burada artıq imperiyaya qarşı olan hərəkət kimi yox. İmperiyanın, Nadir Şah imperiyasının çökməsi göz önündə idi. Belə şəraitdə Azərbaycan ərazisində müstəqil dövlətlərin yaranması başlayır. Azərbaycan ərazisində yaranan xanlıqlar Bəli. Azərbaycanın müstəqil dövlətləridir. İmperiya çökündən sonra yaranan müstəqil dövlətləridir. Ona görə də biz Azərbaycan ərazisində yaranan xanlıqları, çoxları bunu feodal pərakəndəliyi, ondan sonra belə ölkəni aciz hala salan reallıq belədir. Əgər tək hakimiyyət yaransaydı, biz aciz vəziyyətə düşməzdik və Azərbaycanın sonraki işğalı baş verməzdi. Gülüstan, Türkmənçay baş verməzdi. Amma nə eləmək olardı? İmperiya suqut eləyir və imperiyanın müxtəlif yerlərində Azərbaycan idarəçiliyi dirçəlir. Deyək ki, Şimal-Qərbi Azərbaycanda harada dövlətlər yaranır? O yerlərdə yaranır ki, tarixən onlar dövlətçilik mərkəzləridir. Məsələn, deyək ki, ölkənin Azərbaycanın cənub hissəsi Naxçıvan. Naxçıvan tarixən sənətkarlıq, siyasi mərkəz, imperiya mərkəzi. Onun ətrafında xanlıq yaranır. Şəki ətrafında xanlıq yaranır. Dərbənd ətrafında xanlıq yaranır. Bakı ətrafında. Yəni bunlar Azərbaycan dövlətləridir və bütün Azərbaycan xanlıqlarını bir xəritəyə qoysaq, gələn verilişimizdə bəhs edərik. Onlar bizim bütün Azərbaycan tarixidir. Azərbaycan dövlətləridir, Azərbaycan xanlıqları və bizim dövlətçilik tariximizdir. Yaqub müəllim, təşəkkür edirik və növbəti verilişimizdə Azərbaycan xanlıqlarının yaranması və konkret xanlıqlar, xanlıq üsul idarələrindən danışacağıq. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.